Tamam, ben isterim beraber. Yani Geçeri Devlet Üniversitesi'nin İktisadiyat Kafedrası'nın mezunu Aysel Kocayı var. Bugün mevcut vaziyetle alakadar olarak derslerimizi offline formasında devam ettiririk. Hal hazırda ben size turizm ve otelçilik sahasını birinci kursla tedris ettiğim Azerbaycan İktisadi Sosyal Coğrafyası Fenomeni Muhazire 4, Azerbaycan'da şehir ve kent əhalisinin məhsullaşması növləri ve formuları izah edeceğim. Deməli, planımız Azərbaycanda urbanizasiya dinamikası, şəhər və kənd məhsullaşması, məhsullaşmanın tipləri və formaları, şəhərlərin funksiyaları, şəhər tipləri və kənd əhalisidir. Bu xəritəyə diqqət edən uşaqlar və Azərbaycanda əhalinin yerləşməsi xəritəsi göstərilmişdir və xəritəyə əsasən görürsünüz ki, ölkə ərazisində əhali qeyri-bərabər məhsullaşmışdır və hər regionda da əhalinin sıxlığı müxtəlif cür paylanmışdır. Deməli, Azərbaycan əhalisinin 2019-cu il statistikasına əsasən 10 milyon nəfəri ötüb keçmişdir və bu göstəriciyə görə də ölkəmiz Cənub Qafqaz ölkələri arasında əhali sayına görə birinci yeri də durur. Bəzi ölkələrdə olduğu kimi Azərbaycanda da əhali əsasən 20-ci əsrdə sürətlə artmağa başlamışdır və əhali artdıqdan sonra da təbii ki, şəhərlər genişlənməyə başlamış və əhalinin şəhərlərə axını başlamışdır. Nəticədə urbanizasiya prosesi sürətlənməyə başlamışdır. Urbanizasiya nədir? Buna diqqət çəkək. Urbanizasiya evin texniki inqilab dövründə kəskin inkişaf sürəti ilə fərqlənən, məhsuldar qüvvələrin və sosial ünsiyyət formalarının cəmləşməsi ilə əlaqədar olan və şəhər həyat tərzində məhsullaşma rayonlarında geniş yayılması ilə səciyyələnən çoxşəhərli qlobal sosial-iqtisadi prosesdir. Başqa sözlə desək, ölkə və ya rayonun həyatında şəhərin əhəmiyyətinin güclənməsi, xüsusən ictimai-iqtisadi inkişaf və əlaqədar olaraq şəhər əhalisinin artması prosesidir. Bu cədvələ diqqət edirək, Azərbaycanda urbanizasiya səviyyəsinin dəyişməsi 2010-2016-cı illər üzrə statistik göstərici göstərilmişdir və bu göstəriciyə əsasən 2016-da əhalinin sayı 9.705.000 nəfər olmuş və şəhər əhalisinin faizli göstəricisi 50%-da 1%, kənd əhalisi isə 46.9% olmuşdur və cədvəldə də göründüyü kimi şəhər əhalisinin payı kənd əhalisinin nisbətən yüksək olmuşdur. Əhalinin yaşayış yerlərinə görə bilirik şəhər və kənd əhalisinə bölünürlər. Qanunverici ilə müəyyən olunmuş qaydada şəhər kateqoriyasına aid edilən yaşayış məntəqələri şəhər yerləri, digər yaşayış məntəqələri isə kənd yerləri hesab edilir. Şəhər yerlərinə şəhərlər və qəsəbələr aid edilir. Azərbaycan ərazisində birinci xəritədə göstərdiyim kimi qeyri-bərabər məskunlaşmışdır. Ölkə əhalisinin 76% əsasən deməli, düzənlik ərazidə və hündürlüyü 500 metrə qədər olan ərazilərdə məskunlaşmışdır. Belə deyək, alçaq dağlıq zonada məskunlaşmışdır. Yerdə qalan faizi isə orta və yüksək dağlıq zonada məskunlaşmışdır. Və ən yüksək yaşayış məntəqələri Kəlbəcərin yuxarı bağırsaq kəndidir. Bu 2309 metr və Qubadakı xınalıq kəndidir ki, bu da 2350 metrdir. Ölkə ərazisində qeyd etdik ki, əhali sıxlığı olduqca müxtəlifdir və bu müxtəlifliyin də əsas səbəbi təbii şəraitin müxtəlif olması və həmin regionda olan əhalinin təbii artımının müxtəlifliyidir. Təbii ki, təbii şəraiti əlverişli olan və təbii artımı yüksək olan ərazilərdə əhali sıxlığı yüksək olacaq və təbii şəraiti əlverişsiz olan və təbii artımı az olan ərazilərdə isə əhali sıxlığı olduqca az olacaqdır. Ən çox əhali sıxlığı Abşeron yarımadasından xüsusilə Bakıdadır. Hər kvadrat metr 1400 nəfər üçün sıxlığı biz bilirik hesablama qaydasını əhalinin sayının ərazinin sahəsinə olan nisbəti ilə ölçülür. Ən sıxlıq isə orta və yüksək dağlıq ərazilərdədir. Həmçində çox isti və quraq iqlimi seçilən bəzi düzənlik ərazilərdir ki, burada əhali olduqca seyrək məskunlaşmışdır. Deməli, Azərbaycanda əhalisinin sayı 5 min nəfərdən çox olan və iqtisadi fəal əhalinin çoxunun qeyri-kənd təsərrüfatında çalışan yaşayış məntəqələrinə şəhərlər deyilir. İnzibati cəhətdən ölkəmiz 66 kənd rayonu, 78 şəhər, 250 şəhər tipli qəsəbə və 4257 kənd yaşayış məntəqələrinə bölünür. Deməli, 78 şəhərdən də 11-i Respublika tabeli şəhərlərdir ki, bunlar Bakı, Gəncə, Sumqayıt, Mingəçevir, Şirvan, Xankəndi, Naftalan, Şəki, Yevlax, Lənkəran və Şuşa şəhərləri. Üçü isə Muxtar Respublika tabeliyindədir ki, bunlar da Naxçıvan, Culfa, Ordubad şəhərləridir. Azərbaycanda kənd yaşayış məntəqələri 4257 qeyd elədi, üstünlük təşkil edir, lakin
Muhtemelen götürsen her kentte 470 nəfər yaşayır. Təbii ki, əhalisinin çox olan, sayı çox olan kəndlərimizdə mövcuddur. Son zamanlarda ölkədə kənd yerlərində yaşayan əhalinin sayının azalması müşahidə edilir. Bu proses də kənd əhalisinin şəhərlərə, xüsusilə paytaxtın miqrasiyası ilə bağlıdır. Hazırda təbii ki, ölkəmizdə çoxlu sayda iqtisadi islahatlar aparılır. Həm bölgələrdə, regionlarda, həm də bir şəhərlərdə. Lakin bu islahatların çox hissəsi Abşeron yarımadasında, eyni zamanda Bakı və Sumqayıt şəhərlərində aparılır. Nəticədə iri sənaye və tikinti şirkətlərinin bu ərazidə yerləşməsi, ölkədəki iş yerlərinin daha çox hissəsinin burada cəmlənməsinə səbəb olur və bu da urbanizasiya prosesinin sürətlənməsinə və ölkə əhalisinin 50%-dən çoxunun şəhərlərdə cəmləşməsinə səbəb olmuşdur. Şəhərlərin funksiyaları və şəhərlikləri. Əhalisinin sayına görə böyük şəhərlər Bakı, Gəncə, Sumqayıt və Mingəçevirdir. Bakı Qafqazın ən böyük aqlomerasiyasıdır, əmiri şəhəridir və burada əhali 2,2 milyon nəfərdən çox məskunlaşmışdır. Bu da ölkə əhalisinin 23%-ə qədər və şəhərlərdə yaşayan əhalimiz də 43%-ni təşkil edir. Şəhərlərin ən sintetik təsnifatı onların daşlıqların müxtəlif təsərrüfat funksiyalarının məcmusunu ifadə edən funksional tiplərə ayrılmasıdır. Məhz bu funksional tiplərə bölünmə şəhərlərin əlamətlərinə görə şəhərlərin qruplaşdırılması onların cəmiyyətdəki yerini və rolunu dəqiq müəyyənləşdirməyə imkan verir. Şəhərlərin funksional tiplərini əhalinin təsərrüfat sahələrində məşğulluq dərəcəsinə görə müəyyən etmişik. Funksional əlamətlərinə görə Azərbaycanda şəhərlər polifunksional şəhərlər, sənaye şəhərləri, qarşı tipli şəhərlər, inzibati şəhərlər və kor şəhərlərinə ayrılır. Polifunksional şəhərlər adının tərcüməsindən əmin olun, çox funksional şəhərlər deməkdir ki, bu şəhərlərdə də deməli, sənaye, nəqliyyat, siyasi, inzibati, təşkilatı, təsərrüfat, elm, mədəni, maarif, ticarət funksional miqyasına görə digər şəhərlərdən kəskin fərqlənir. Bu, adətən Bakı şəhəri və Muxtar Respublika tabeliyində olan Naxçıvan şəhərləridir. Sənaye şəhərlər, polifunksional şəhərlər adətən həm istehsal mərkəzləri, həm istehlak mərkəzləri, həm də elm, mədəniyyət mərkəzləri hesab olunur. Sənaye şəhərləri qrupu burada deməli, öz tərkib etibarilə müxtəlif inkişaf səviyyəli şəhərlərdən ibarətdir. Əsas emalıcı sənaye məhsullarına görə Sumqayıt, Gəncə, Mingəçevir və Şəki şəhərləri fərqlənir. Qarşı tipli şəhərlər də digər şəhərlərdən o qədər də fərqlənmirlər. Burada belə şəhərlər əsasən kənd təsərrüfat məhsulunu emal edən yeyinti sənaye məhsulları fəaliyyət göstərir. Belə şəhərlər həm də 5-ci nəqliyyat coğrafi mövqeyinə yaxın yerləşdiyindən potensial inkişaf imkanlarına malikdir. Azərbaycanın sırf kurort funksiyası daşıyan şəhər yaşayış məntəqələri hələlik ki, çox azdır. Bunların ən inkişaf etmiş kurort şəhəri məşhur Macir Neft əsasına yaranan və il boyu fəaliyyət göstərən beynəlxalq əhəmiyyətli Naftalan şəhərdir. Şəki, Zaqatala, Quba, Qustar, Naxçıvan şəhərləri müəyyən istirahət funksiyalarından malikdir. Bu şəhərlər, Azərbaycanda olan şəhərlər içərisində ən çox onu inzibati şəhərlər təşkil edir ki, bu inzibati şəhərlər də inzibati rayon mərkəzləri funksiyasını oynamaqla yanaşı, nəzərə çatacaq istehsal profilinə də malikdirlər. Sonra kənd əhalisi, dedik ki, kənd əhalisi 4257 müxtəlif ölçülü yaşayış məntəqələrində yaşayırlar, lakin kənd əhalisinin heç də kənd təsərrüfatı ilə məşğul olmur. Onların çoxu kəndlərdə yaşasalar da şəhərlərdə işləyirlər, lakin yerdə qalan 30% isə kəndlərdə olan, belə deyək də, xidmət sahələrində, xüsusilə təhsil, səhiyyə, ticarət, eyni zamanda şəhər əhalisinə xidmət göstərən istirahət evləri, sanatoriyalar, turist bazaları da fəaliyyət göstərirlər. Hazırda Azərbaycanda əhalinin kəndlərdən axını şəhərlərdə sənaye istehsalının artması, əmək məhsullarının yüksəlməsi və bazar iqtisadi münasibətlərinin tətbiq edilməsi ilə əlaqədardır. Azərbaycanda kənd məhsullaşması, formalaşması və inkişafı aşağıdakı əlverişli ərazilərdə daha çox baş verir. Bu, çayların sahili və mənsəbi, bu əsas əlində Azərbaycanın əsas çay sistemləri olan Kür və Araz çay sahili boyu ərazilərdə geniş yayılmışdır. Sonra dəmir avtomobil yolları boyu, dəmir avtomobil yolları da Azərbaycanda əsasən Bakı və Qazax istiqamətində uzanan və eyni zamanda Kür çayına paralel olaraq yerləşir. Suvarma kanalları boyu, ölkədə deməli 20-ci əsrdən başlayaraq suvarma kanalları yaradılmış, yuxarı Qarabağ, yuxarı Şirvan və s. suvarma kanalları yaradılmış, su anbarları yaradılmış ki, bunların ətrafında da yeni kənd təsərrüfatına yararlı torpaqlar yaradılmış və əhalinin həmin ərazilərdə məskunlaşmasına şərait yaratmışdır. Dəniz sahili boyu ərazilər, bu da əsasən deməli, Xəzər dəniz sahili boyu ərazilərdə Lənkəran, Quba Xaçmaz, Lənkəran,
ərazilərində əhalinin dəniz sahillərinə yaxın yerləşməsi və bu ərazilərdə kənd yaşayış məntəqələrinin artmasına səbəb olmuşdur. Dağlıq və dağətəyi zonalarda heyvandarlıq təsərrüfatları yaradıldığı və kənd təsərrüfatı məhsulları becərildiyi sahələr və əsasən deməli, Böyük Qafqaz, Kiçik Qafqaz və Talış dağlarının dağətəyi və orta dağlıq zonalarında kənd təsərrüfatına yararlı torpaqlar az olduğundan burada əhali əsasən heyvandarlıqla məşğul olurlar və ona görə də burada yaşayan kənd əhalisinin əsas təsərrüfat sahəsi heyvandarlıqdır. Eyni zamanda düzənlik ilə dağın qovuşduğu hissədə isə kənd təsərrüfatı məhsulları da becərilir. Bir də iri şəhərlərin əhalisinin kənd təsərrüfat məhsulları ilə təmin edilməsi üçün şəhərlərin ətrafında kənd yaşayış məntəqələri salınır. Buna məsələn bariz nümunə Bakı şəhərinin ətrafında olan çoxlu sayda Bakı kəndlərini misal göstərə bilərik və digər inzibati şəhərlərin ətraflarında olan kəndləri misal göstərə bilərik. Bu şəhərlərin də əsas funksiyası deməli, şəhər əhalisinin təzə kənd təsərrüfatı məhsullarla təmin edilməsi, şəhərlərdə olan müxtəlif emal müəssisələrinə xam mal göndərilməsi, şəhər əhalisinin ətraf ərazilərə istirahət etməsi üçün zonaların ayrılması şəhərlə kənd arasında olan əlaqələrin əsas istiqamətləridir. Məskunlaşmanın tipləri və formaları. Deməli, əhali məskunlaşma tiplərinin dəyişməsi, əsasən, deməli, əsas inkişaf qanunu qanunlarının dəyişməsi ilə ictimai-iqtisadi formasiyaların dəyişməsi ilə bağlıdır. Məskunlaşma formasının özünə məxsus tarixi tipləri vardır. Əsasən, 4 tipi vardır. Birinci tip dispers, yəni dağınıq tip adlanır. Bu tip qəbilə məskunlaşması adlandırmaq olar ki, bu da iqtidai icma quruluşu dövründə mövcud olmuşdur. Bu tipdə əsasən əhali oturaq həyat tərzi sürmüş və daimi məskunlaşan sahələrin yaradığı ərazilərdir. İkinci tip antik polis, yəni qədim şəhər tipli məskunlaşma formasıdır ki, bu da əsasən dəniz və çay sahələrində yerləşən, hətta 1 milyona dək əhalisi olan iri şəhər dövlətlər səciyyəvidir. Burada əhalinin hərəkətinin miqrasiyası əsasən hər bir işlərə məhdudlaşmışdır. Yəni, hər bir işlərə əlavələr əhali bir yerdən digər yerə miqrasiya etmişdir. Üçüncü tip feodal kənd tipidir ki, burada kiçik kənd məskənləri üstünlük təşkil edir, şəhərlər böyük deyildir. Əhalinin mütəhərrifliyi aşağıdır. Yəni, bu əsas burada nəzərdə götürdüyümüz iqtisadi səbəblərlə bağlı əhalinin miqrasiyasını nəzərdə tuturuq. Dördüncü tip müasir tipidir ki, bu urbanizasiya məskunlaşmasıdır. Yüksək dərəcədə şəhərləşmiş, bir sıra, xüsusilə şəhərkən cəhətində birləşmiş məskunlaşmalar aid edir. Sonra ev tapşırığı, qrafik əsasən 2016-cı ildə Azərbaycanda urbanizasiya səviyyəsini müəyyən edəcəksiniz. Bu qədər. Mövzumuz sona yetdi. Gələn mövzularda görüşmək üzrə.